Bildiyiniz kimi biz dəfələrlə demişik, işgəncələr olmadı. Ağır işgəncələr nəticəsində onun boynuna zorla qoyublar ki, bu cinayəti güyə ilkin törədirdi. Bu faktları da siz bilirsiniz, daha çox ağır işgəncələr hansı ki toka verilmə, soyundurularaq ona toka verilmə, döyülmə, ayağın altına döyülmələr, başına qazan kesilib döyülmələr və təhdidlərlə bağlıdır. Bunlar da 23 yanvar apellyasiya məhkəməsində bu hansı ki öz təsdiqini tapdı. İlkin orada hakimin iştirakı ilə, hakimin gözü qarşısında, vəkillərin gözü qarşısında 3 dənə vəkil də var, hansı ki bilirsiniz 3 vəkil var ilkinin. Onların yanında, hakimlərin yanında bu işgəncələri göstərərək, izlərini göstərərək, ağır işgəncələr, yaralar olub hətta onu göstərərək orada bu ağır işgəncənin nəticəsində məcburiyyətdən ölməmək üçün özündən verilən suallara uyğun olaraq cürbəcür bir belə deyim də bir qətl hadisəsi boynuna qoyublar. Bu da ki orada da bildiyiniz kimi vəkillərin bu məhkəmənin qərarına düşüb. Bu fakt məhkəmənin qərarına düşüb. Vəkillərin də verdiyi vəsadəti təmin olunmayıb ki hansı ki ekspertizə təyin olunsun. Sonradan bizim vəkillərin iştirakı olmadan, bilmirəm necə olubdur, Rüstəm Suvovun belə bir qərarı olub orada ki, hansı ki işgəncə faktı güyə olmayıb, belə bir şey var ki, onu da biz, sağ olsun müdafiəçilər, ilkin müdafiəçiləri yenidən məhkəmə verilib ki, fakt sübutlarla ki, işgəncə faktı rədd olunub, amma necə araşdırılıb, nə tər araşdırılıb, bilmir, heç vəkillərin orada iştirakı olmadan, bu müdafiəçi orada olmadan bu şey olub. Cündən 3 ay, 4 ay keçib, heç bir, belə deyək, tədqiqat aparmadan rəy veriblər ki, işgəncə faktı yoxdur. O, orada adları çəkilən şəxslər var ki, hansı işgəncə veriblər. O polislərdən də soruşulub ki, sizdən vəkillərimiz soruşublar, müstəntiblərin yanında soruşublar ki, sizdən bu işgəncə faktı ilə hansısa bir danışıq aparılıb, onlar deyib yox. Sizlə sonuncu dəfə danışanda demişdiniz ki, ilkindən onu döyən polislər üzləşməsi olmuşdur. Onun, bəli, bu araşdırma aparmalıdır. Bizim vəkillər tərəfindən bunlar da artıq araşdırma üçün vəsadət verilibdir. Bunlar olacaq, hələ olmayıbdır. Biz elə bildiyi olub, çünki bir nəfər başqa bir polis əməkdaşı rayondan gətirmişdilər, onunla bir üzləşmə olub. Həmin polis əməkdaşı özü şəxsən, qardaşıma da rayonda deyir ki, Azər adında polisdir. İlkin günahkar deyil. Burada ilkin günahkar deyil. Mən o vaxtdan bilirəm ki, ilkin günahkar deyil. Amma çox təəssüflər olsun ki, vəziyyət belədir. Həmin polis, ilkinin döyən gələn polislərdən deyil. Yox, yox. İlkinin döyən polislərdən deyil. Çünki olsaydı burada ilkin onu tanıyırdı onları, orada deyərdi. İlkin polislər üzləşməyə gəlir. Bakıya üzləşməyə gəlir. Amma təəssüflər olsun ki, döyəni yox. Döyməyəni göndərirlər də, izləşməyə gəlib, ikin deyir, yox, bu insan məni döymür. Və o insan, o polisdə, o polisə də sual veriblər ki, ilkinin döymə faktı ilə bağlı sizdən hansısa bir izahat alınıbmı? Amma halbuki prokuratura işçiləri deyirlər ki, izahat alınıb. Amma o deyir, yox, məndən heç bir izahat alınıb. Bu, bizim vəkillərin yanında, bu cinayət işini araşdıran müstəntiqlərin yanında olan sual olub və cavab olub. Buradan belə aydın görsənir ki, heç bir araşdırma aparmadan rəy veriblər ki, işgəncə faktı olmuyor. Biz də həmin rəyi məhkəməyə bu günləri şikayət eləmişik və bu gün onun məhkəməsi. Bura gələn polislə sənətlər üzərində güya gedir ki, ondan izahat alınıb ki, ilkinin döyülməsi faktından bağlı. Amma heç bir ondan izahat alınmıyor.
bizim vəkil soruşub. Oradakı sizdən izahat alınıb bu, o deyir mənə izahat alınıb. Adil bəy, eşitdiyimizə görə Gəlinirə xanımla görüşünüz olub. Bəli, olubdur. Olubdur, bəli. Sağ olsun, o da haqq ədalətin bərpa olması üçün, əsl cinayətkarın tapılması üçün əlindən gələn bütün imkanlardan istifadə edəcəyini söz verir. Və sağ olsun, o adımları da atır. Özümüz görür ki, atır. Nə kimi adımlar atır? Yəni, baş prokurorluğa müraciət edib. Dama-dama gör olar və həm də olsun inşallah Allaha ki, inanırıq ki, bu iş öz haqq ədalət tapılsa. Söhbət əsnasında hiss mi? Yəni, bir fərd olaraq, bir milletvekili olaraq Gənirə xanım ilkinin günahsız olduğuna inanır mı? Orasını belə deyim də, sözün əsl mənasında biz onun qəbuluna gedəndə, bir milletvekili kimi, tək biz deyildi orada, çox vətəndaşlar var idi onun qəbulunda və hər birindən tək milletvekili deyim, bir insan kimi, çox obyektiv yanaşması var idi, tək bizə deyil. İnan Allah, bu faktdır, səmimi və obyektiv bu faktdır. Yəni, bunu mən açıq deyirəm ki, bu yanaşması tək biz deyil də. İndi orada əlbəttə ki, millət vəkilidir, millətin vəkilidir. Əlindən gələn səyləri özümüz də görürdük elir. Həmçin bizim məsələdə də bir vicdanlı insan kimi, necə ki, bu xalqımız sağ olsun, bizi görən insanlar sağ olsun, ürək yanıqsından hər dəfə bizə dəstək dururlar mənəvi olaraq, sağ olsun. O his, o insanı da, bir insan kimi onu hiss elədik ki, doğrudan da iç yanğısından əsl cinayətkarın tapılmasında çox maraqlıdır və iç yanğısından bu işin obyektiv olması üçün əlindən gələn eləcəyini bildirdi. Sağ olsun, ilkin dediyim kimi adımları da atdı, yəni baş prokurorluğa müraciətli şəxsən öz elədi ki, bu işin obyektiv olmasının, təmin olunmasının o da əlindən gələni bu şəkildə müraciət elədi. Biz ona bir neçə faktlar sadaladıq ki, yəni ilkinin günahsız olmasına dair. O, çox təəccüblə qarşıladı və o, hətta belə bir söz işlətdi ki, hətta ona da yalan məlumat vermişlər. O dedi ki, kim ona yalan məlumat vermiş? Prokuror işçiləri, bu işi araşdıran şəxslər kimdirsə, Qanirə xanıma... Qılıcov mu? İlqar Qılıcov, Kamal Qılıcovdur, kimdirsə bilmirik, ad çəkmədi. Amma biz düşünürük ki, əlbəttə ki, bu işin başında, araşdırmanın başında olan Kamal Qılıcovdur. Çox güman ki, yəqin o məlumat verir. Və o bizə də dedi ki, yəni, bizim dediyimiz məlumatların tam əksi olaraq, güya ilkinin cinayətkar olmasına dair olan əlində kifayət qədər sübutlar var. Amma halbuki bu günləri bu ekspertiza rəyləri, bütün faktlar, sübutlar ortaya qoyur ki, ilkinin bu cinayətdən heç bir əlaqəsi yoxdur. Mən başa düşə bilmirəm, Qənirə xanıma hansı məmur necə olub alladıb, Qənirə xanım nüfuzlu bir şəxsdir, necə olub, o, deməli Qənirə xanım alladan şəxs, şəxsin nə desən gözləmək olar? Ümid edirik ki, inşallah ilkin azadlıqda olacaq. Ümid edirik ki, onun haqları tapdanmayacaq. Çünki bu qədər sübutlar olduğu bir yerdə, ilkinin günahsızlığı sübut olunduğu bir yerdə nə üçün onu buraxmırlar? Nə qədər saxlayacaqlar? Məqsəd nədir? Bizim üçün daim bu sual olaraq, sual içində suallar qalxır ki, nə qədər saxlanacaq? Məqsədlər nədir? Hətta bu yaxın qardaşım gelin sizin sayənizdə müsahibəsindən sonra Allah rəhmət eləsin Nərmin Quliyevaya, onun valideyn Şərif Quliyev belə bir reportaj verdi ki, bizim ailəmizi təhqir edirlər, Nərminin ruhunu qoymurlar rahat olsun, ax Allah ona rəhmət eləsin. Bəs bir valideyn kimi nə üçün evladın nəsil qatilini tələb etmir? Biz narahatıq, biz əsl qatili, ilkinin azadlığa çıxması ilə yanaşı əsl qatilin azadlıqda gəzməsinə narahatıq. Bəs valideyn kimi niyə narahat olmur ki, mənim evladımın başına bu faciəni kim gətirdi? Şərif Nərmini təqir edirlər, ailəmi təqir edirlər. Qəbiri qazılması, güya ki, biz ekskumasiya tələb etmişik, bəli. Biz burada müsahibədə demişdilər ki, oraya ambulans getmişdi. Burada güya ki, bunlar təhqiramiz sözlərdir. Axı təhqiramiz deyil, biz həqiqət arxasınca qaçırıq. Biz həqiqət tələb edirik ki, əsr cinayətkar bugün azadlıqdadırsa, bu faciə Nərminin başına gəlibsə, sabah başqa bir evladımızın başına gələ bilər. Bu evlad hər birimizin ola bilər. Onlar əslində bizdən daha çox narahat olmalıydılar ki, evladının başına bu faciəni kim gətirdi? Axı, o körpənin nə günahı var idi? O körpə bugün azadlıqda xoşbəxt şən yaşayanın bir vaxtında o torpaq altında yaşamalı deyildi ki. İnşallah haqq ədalət öz yerini tapacaq Allahın köməyində. Bu məsələdə baxın, bizim düşüncəmiz, bizim yox, bütün xalqımızın düşüncəsi budur.
Nərmin hamımızın qızı, hamımızın ailəmizdə ola bilər. Yəni Allah Taala Nərmin ruhunda, Nərmin tipində bir insan bizim evladımızda ola bilər. Yəni əlbəttə ki biz bizim üçün də çox ağırdır bu eskumasiya məsələsi. Amma Allah özü elə bir şərait yaratsın ki, bu əsl cinayətkar üzə çıxsın və cinayətkar onu gizlədənlər üzə çıxsın kimdirsə və Nərminin ruhu da şad olsun. Burada tək ilkin deyil, Nərminin özün də bir, hər halda bir ürək yanğısından deyirik ki, bəli, ona o işgəncələri kimlər veribsə, Allah bəlasını versin onlara. İlkin ilk zəngində məndən soruşdu ki, İlham dedi, Allah o qıza rəhmət eləsin, xəbərin varmı? O cinayət, o uşaq hansı işgəncəni yaşadı, o hansı zülümləri yaşadı? Öz başına düz deyir, mən burada əzab çəkirəm, amma mənim ürəyim ağrıyır ki, o uşağın başına hansı iş gəldi? Onu o dərdə kim saldı? Və o da lənətlədi ki, onu o uşağın başına bu faciəni açanları Allah lənət eləsin. Hətta, və tezliklə aşkar etsin. İlkin orada qeyd eləyib ki, danışığında ki, birdən Nərminin valideynlərinə qarşı nəsə bir xoşa gəlməz hərəkət eləyərsiniz ki, yəni sizə görə bizim uşağımız şərlərini tutulur, qəti eləməyin. Onlar da əziyyət çəkirlər, evlat tiblər. Onlara qətiyyən həmişə xoş sifət göstərin və o da deyib ki, inşallah Allah böyükdür və haqq yerini tapacaq inşallah. Allah böyükdür, Allahdan böyük vəkil yoxdur, o bizə yetər. Bu yolda kimlər öz gücünü cinayətkar olaraq göstərirsə, istər bizim üzərimizdə, istər kimlərin üzərində haqq ədaləti tapdalayıb əsl belə cinayətlərin gizlənməsinə səbəb olursa və öz gücünü maddi və vəzifə olaraq göstərirsə, Allah da öz gücünü onların üzərində göstərsin. Bu haksızlığın kafasını dayanmak olamadım nedir ki?